Ayna xidmətinin əməkdaşları velosiped sürməklə bağlı paylaşım eləyiblər. Çox əla, möhtəşəm. Sadəcə olaraq bir məqamı demək istəyirəm ki, demək videodan da görünür ki, ayna xidmətinin əməkdaşları işdən çıxırlar, piyada zolağından keçirlər. Hətta bir əməkdaş avtomobillə gəlir Olimpiya stadionu yaxınlığına, Koroğlu metro stansiyası tərəf səhv eləmirəmsə, yolda parklanma olmayan ərazidə avtomobili saxlayır, düşür. Daha sonra minirlər avtobusa, gedirlər, gəlirlər bir əraziyə və orada başlayırlar velosiped sürməyə bir komanda olaraq. Bir məqamı qeyd edeyim ki, avtomobil saxladığınız ərazidə piyada zolağı var və eyni zamanda onun qarşısında avtobus dayanacağı nişanı var və o ərazidə parking yoxdur. Parklanma yoxdur, hansı ki bunu sizin qurum həyata keçirir. Yəni demək istədiyim odur ki, siz bizə nümunə göstərirsinizsə, biz də elə eləyək. Amma biz eləsək bizi cərimə eləyəcəklər, çünki parklanma yoxdur, yerdə sarı zolaq var idi. Və mən görüntüdən də gördüm ki, sizin avtomobildən başqa orada tək, ətrafı bomboş, o küçədə o intensiv hərəkət olan yerdə avtomobil saxlayan yox idi. Niyə bunu çəkmisiniz, bunu bizə niyə göstərirsiniz, bunu bilmirəm. Yəqin ki, indi bunu sizin rejissorunuz, ideya verəniniz və yaxud da ki, o montajda niyə bunu nəzərə almamışsınız, bu sizin məsələdir. Bir məqam xüsusi olaraq məni narahat edir və bu nədir? Siz velosiped sürməyi bizə təqdim edirsiniz, heç bir problem yoxdur, əla dəstəkləyirik. Bəs yaxşı, bütün şəhərin bir çox hissələrində yar-yarımçıq velosiped zolaqları çəkilib, yəni tam bitmir də, velosipedlə burdan başlayıb digər A nöqtəsindən B nöqtəsinə qədər gedəndə birdən yol kəsilir və oradan o tərəfə artıq velosiped sürmək olmur, yenə də qucağına alıb velosipedə getməlisən, başqa bir zolaqda sürməlisən. Siz heç olmasa velosipedlə bu velosiped zolaqlarında hərəkət eləsəydiniz, onsuz da istifadə olunmayan velosiped zolağında bir intensiv velosipedçilərin hərəkəti görünmüş olardı. Və siz də bilirsiniz ki, bu velosiped zolağında velosiped sürmək mümkünsüzdür. Çünki bir yola qədər gəlir və yarımçıq qalır, ya heç ümumiyyətlə qısadır məsafə. Yəni, əgər siz özünüz də bu velosiped zolaqlarından yararlana bilmirsinizsə, niyə bizə belə əziyyət verirsiniz? Yəni, aynadan göründüyü kimi bizə hər şeyi təqdim etdiyinizə görə sizə təşəkkür edirik.